Ədl bəşirist, xirət şad kon. Ədalət ağlı sevindirən müjdəçidir. Birinci, bu misranın özündə maraqlı məsələlər var. Ədalət və ağıl. Demək, müasir psixologiyada, sizin sualınızın cavabına gələcəm. Müasir psixologiyada konkret deyilir ki, insanın əsas iki cəhəti budur. Ağıl və hiss. Ağla aid edirlər məntiq, intellekt, IQ. Hissə də aid edirlər müsbət və mənfi hissləri. Mərhəmət, lovğalıq, təvazökarlıq və s. İndi müasir psixologiyaya görə bir insanın intellektual cəhəti yüksəkdirsə, məsələn, riyaziyyat professorudur, fizika professorudur, filosofdur, amma onun hissləri zəifdirsə, məsələn, mərhəməti zəifdir, bu insanın ağlı bütövdür deyə bilərikmi? Bəli, deyə bilərik, müasir psixologiyaya görə. Bu adamın ağlı yüksək səviyyədədir. İxtisası çox gözəl bilir. Amma o birisilər zəifdir. İndi sual, ədalət hissi, ədalətsevərlik və ədaləti sevib həyatda tətbiq etmək, bu ağlın cəhətidir, gücüdür, yoxsa hiss? Ədalət mərhəmət kimi ağıl tərəfdə dayanır, yoxsa hiss tərəfdə? Əgər desək ki, hiss tərəfdə dayanır, onda yenə o biri misala qayıdırıq, bayaqki misala. Bir insanın ağlı yüksəkdir, yəni riyaziyyat professorudur, filosofdur, hüquqşünasdır, həkimdir. Amma ədalət cəhəti zəifdir. Ədalət sevər deyil. Ədaləti həyatında tətbiq etmir. Burada hüquqa aid olan ədalətdən söhbət getmir. Onsuz da orada məcburam da qırmızı işığı keçsəm məni cərimə eləyəcəklər. Razıyam. Hüquqdan kənar ədalətdən söhbət gedir. Əxlaqa yansıyan ədalət. Tərəzi. Bəli. Bəli. Hansı ki orada hüquq məni mühakimə etmir. Hüquqi mexanizm yoxdur orada. Burada əxlaqdır. Məsələn, siz mənə salam verirsiniz, mən sizin salamınızın cavabını almıram. Üzünüzə baxa-baxa. Siz gedib şikayət eləyə bilməzsiniz məndən. Belə bir hüquqi mexanizm yoxdur. Ən azı Azərbaycanda belə bir şey yoxdur. Bəlkə də hansısa ölkədə var, bilmirəm. Ki, filan kəs mənim salamın cavabını almadı. Bu qanun pozuntusu deyil. Qanun pozuntusu deyil, amma əxlaqi cəhətdən. Bəli, amma mən ədalətsizlik elədim sizə qarşı. Sizin salamınızı, siz mənə dəyər verdiniz, mən sizə dəyər vermədim. Bu ədalətdən söhbət gedir. Bu ədalət ağlın qoşunundadır, yoxsa hissin qoşunundadır? Müasir psixologiya deyir ki, bu da hissin qoşunundadır. Deməli, yalnız və yalnız hüquqi ədalətdən söhbət gedə bilər. Ondan kənar ədalət artıq hiss məsələsidir. Yəni, mən çox güclü hüquqşünas ola bilərəm, amma ədalətsiz ola bilərəm. Ədalətsevər olmaya bilərəm. İndi Nizami Gəncəvi nə deyir, nə buyurur? Ədalət ağlı sevindirən müjdəçidir. Ağlı sevindirən müjdəçidir. Niyə Nizami Gəncəvi demək istəyir ki, ədalət də ağlın qoşunundadır, hissin qoşununda deyil. Niyə görə belə deyir Nizami Gəncəvi? Çünki ümumiyyətlə orta əsrlər ədəbiyyatı hamısı İslam mədəniyyətinin beşiyində formalaşıb. Və İslam mətnlərinə görə, dini baxışa görə o sadaladığımız müasir psixologiyanın dediyi hisslərin hamısı ağlın qoşunundadır. O zaman. Ağlın qoşunundadır. Aydındır. Yəni bir adam əgər güclü professordur, fizikdir, riyaziyyatçıdır, filosofdur, həkimdir, hüquqşünasdır, amma mərhəmətsizdir. Dini dünya görüşünə görə o adamın ağlı zəifdir. Ağlı bütövləşməyib hələ. Tam kamil insan deyil. Deyil.